Ay salam aleyküm. Neyinirsiniz ay qardaşlar? Aa, qırmızı ağ lələk oynayan. Sen oldu 20 manat. Şar kimi. Qan qırmızıdır. Ağ lələk. Neyinirsiniz? Salamatçılıqdır. Drakon balasına bax çıxıb bayıra bir şey. Düşüb dənə. Sen oldu bax qırmızı lələkli, qırmızı əbləq maya. O gil satılır. Bu yanda da qırmızı var satılır. Qırmızılar satılır. Şu hamısı 10 manatdan. Qırmızı əbləq mayadır. Bu gil bilmirəm də maya dəyişikdir. Bəlkə də mayadır, bilmirəm. O qırmızı amma maya olar. Qırmızı alaqanet də maya olar. Var, qırmızılar var. İstəyən oldu 10 manatdan, küt 10 manatdan. Qan qırmızıdır. Sonra vallahi gəlirlər bir daha bir dənə. Ünvanım zona. Zonadan ha bütün quşbazlara aqromlu salamlar. May gəlir, yarım qənetdə birazdan dolu olacaq. Gələcəklər bu binalara. İki binanın ortasında. Üzüylü nömrəli çişdi zəng vurun. Tutub gizlətmiyor. Bir çəngə quş tükdür. Zəng vurursan xoşum gəlir, saxlayıram. Satıram. Burada nə var benim? Quşdur da. Bir gün burada deyil, sabah başqasının həyətində, birisi bir başqasının həyətində. Üzüylü tutdu zəng vurun. Ay həcilər, ay qardaşlar. Üzüylü tutdu gizlətmiyor. Bir çəngə tükdür. Bir çəngə tüklə adam adamla görsən tanış olur. Dostluq, mehribançılıq yaranır. Amma tutub gizlətmiyor. Yarışmanın quşları olacaq, bir camaat yarışa hazırlaşır. Göydən quşu gəlməyəcək. Tutduqları gördünüz, kesməyin. Zəng vurun ki, bu yarışa hazırlanır bu quşlar. Bakımızın adıdır. Videonu görənlər paylaşsın. Yayılsın video. Hamıya aqromlu salam bir də. Yaxçı qardaşlara, quş tutub gizlətməyənlərə, yaxçı quşbazlara. Aqromlu salamlar.